Allah Teala başqa bir ayədə buyurur ki: "Allahu lladhi ce'ala lakumul lə arda qarara. Allah o Allahdır ki, yeri sizin üçün bərqərar etdi. Onu qərar yer etdi sizin üçün. Vas sema'a binaan. Səmanı sizin üçün bira etdi. Vasawvarakum fa ahsana suvarakum. Və sizi yaratdı və yaradılışınız, yaradılışınızı ən gözəli bir tərzdə etdi." və rəzəqəkhum minəttəyyibāt və cəzəl pak tayyib şeylərlə sizləri ruziləndirdi zəlikullahu rabbukum və sizin rəbbiniz olan Allah da məs odur fətəbərakallahu rabbul aləmin hər bir xeyrin mülkün sahibi olan aləmlərin rəbbi olan Allahdır gəfir 64 bax gördüyünüz kimi əziz dostlar əziz izləyicilər hər bir şeyi bizə verən Allahdır Və hər bir şeyin neməti Allah təala bizə xatırlatdıqdan sonra verir ki, bilin, bilin ki, sizin Rəbbiniz olan Allahdır. Və bilin ki, ibadətlərinizi yalnız və yalnız haqq eləyən Allahdır. Və biz bunu bildikdən sonra artıq bizim heç bir ixtiyarımız və səlahiyyətimiz yoxdur ki, Allaha xas olan ibadətləri Allahdan başqasına verək. Həmçinin də onu da deyim ki, yeni çətin olanı asan da dəyişmişik. Yəni Allah təala bizə özün rızasını qazanmağı əmr edir ona qurban kəsib ona nəzir edib ona yalvarmağa əmr eləyir. Biz isə deyirik ki, yo, tək bizə lazım deyil. Bizə çox lazımdır. Çoxları razı salmaq istəyirik. Baçqlarını qurban kəsib nəzir vermək istəyirik. Heyvanı götürüb həyətimizdə kəsib asan bir şəkildə yaxın ətrafımızdakı kasiblərə paylamaqdan deyirik yo, gəlin bunu götürüb aparaq dağın başına, hansısa bir ocağın, pirin, qəbrin, gümbəzin yanında kəsək, həm ən böyük günah ola. Yelizəndə ən dəhşətli suç olan o şirki işləyək və sonra o kəsdiyimiz heyvanların ətini də orada verilə ehtiyacı olmayanlara, hansı ki, onların çoxusu da fırılaqçılardır, verək onlara çıxaq gələyəmiz. Nə olardik isə onu evində kəsəndə Allah görmürdümü? Məğer Allah yetməzmi ki, sən ibadətlərini Allah üçün edəsən. Məğer ən gözəli o olmaz ki, hansı ki, sən ətrafında ki, sənin malını, zəngilliyini, mülkünü görən o kasıblar, hansı ki, gözzəli sənin malındadır, onların həm nəfsini təmizləyərdin sənin malına göz tikməyədə və həmçinin də ki malının mülkünü onlara xəjliyərdin və onların ehtiyacını ödəmiş görərdin. Buradan da bu qədər savab qazanmış olardı. Və biz dərindən düşünsək, ağılla hərəkət eləsək və Qurani Kərimi qara parçalardan açıb gözümüzün qabağına qoyub mübarək ayələri oxsaq, biz onda bunu etmərik. Elimlərəni öyrənərik, lakin bəzi insanlar var ki, onlar qərəzlidir. Onlar furullahçılardı. Onlar heç vaxt istəmirlər ki, insanların gözü açılsın. Haqqı batıldan ayır deyilib, o furullahçıları doyuzdurmaqdan əl çəkib, öz rahat ibadətləri ilə məşğul olub, kasıb-küsva əldəditsinlər.